Trihibrid çarpazlaşma zamanı nəsildə müvafiq olaraq neçə cür fenotip alınır və genotip alınır? Tam dominantlıq mövcuddur. Genlər ilişiklidir. Crossing over'də yoxdur. Tamam, biz bunların genotipini yazmalıyıq və çarpazlaşmanı təşkil etməliyik. Deməli, valideynlərdən birinin genotipi deyək ki, burada yazırıq dişi orqanizmi. Böyük A, böyük A, böyük B, balaca B genotipi, bir də böyük C, balaca C genotipi. Bunların çarpazlaşması genotiplər fərqli verilibdir. Balaca, balaca, böyük B, balaca B, bir də böyük C, balaca C. Yəni bu valideyni biz dişi işarəsi qoyduq. Buna da deyək ki, erkək işarəsi qoyaq. Yəni bu çarpazlaşmalar zamanı nəsildə müvafiq olaraq neçə cür fenotip alınır, genotip alınır. Biz bilirik ki, bu iki cür qamet alacaqdır. İki cür qametin biri budur, biri də budur. Yazıram burada. Deməli, böyük A, böyük B, böyük C. Bu da alınacaqdır. Böyük A, balaca B, bir də balaca C alınacaq. Burada da eyni ilə iki cür qamet alınırdı. Deməli, qametin biri balaca A, böyük B, böyük C'dir. Burada isə alınır balaca, balaca B, balaca C qameti alınır. Və bu qamet alınandan sonra baxaq görək çarpazlaşma necə olacaqdır. Deməli, bir dəfə bu qamet gəlib erkəyin, dişinin qametləri görüşmə ehtimallarının hər birini yazacaq. Birləşəcəkdir erkəyin qameti ilə dişinin böyük A, böyük B, böyük C qameti birləşəcəkdir. Tutalım ki, dişinin bu qameti ilə birləşsin. Bu da olacaqdır balaca A, böyük B, bir də böyük C qameti olacaqdır. Bir dəfə bu qamet birləşəcəkdir. Digər bu qamet ilə birləşəcəkdir. Yenə də böyük A, böyük B, böyük C qameti birləşdi. Bu birisi balaca, balaca B, balaca C qameti ilə birləşdi. Bu qametdən bitdi. Artıq başqa görüşməli qamet yoxdur. Məsəl üçün, digər qametə keçirik. Böyük A, balaca B, balaca C qameti birləşməlidir bundan. Balaca, böyük B, bir də böyük C qameti ilə. Bir dəfə də bundan görüşmə ehtimalı yazırıq. Böyük A, balaca B, balaca C qametini birləşdiririk. Balaca, balaca B, balaca C qameti ilə birləşdiririk. Deməli, birinci fenotip tapmalıyıq. Biz fenotip tapmaq üçün bunlara əlamət verməliyik. Əlamət vermək necə olurdu? Yəni, fenotip və genotip tapanda. Genotip asanlıqla tapılacaqdır. Məsəl üçün, bu genotipdən yoxdur. Məsələn, bunu açıq şəkildə yazsaq əgər, görəcəksiniz daha yaxşı. Məsəl üçün, bunu açıq şəkildə yazıram. Böyük A, bir dəqiqə bağışlayın. Böyük A, balaca A, böyük B, böyük B, bir də böyük C, böyük C qameti. Tamam, bu genotip budur. Sonra bu birisi genotipi yazırıq. Bunu qeyd edək burada. Böyük A, balaca A, böyük B, balaca B, balaca C, balaca C qameti olacaqdır. Çünki böyük C, balaca C bağışlayın. Böyük C, balaca C qameti. Deməli, böyük C bir də birləşibdir böyük C qameti. İki dənə böyük C-lər olacaqdır burada. Çünki qametlərin birləşməsinə baxsaq diqqətlə görərik. İkincində birləşibdir balaca C ilə. Böyük C, balaca C olacaqdır. Çünki balaca C gəlibdir buradan. Sonra bunu yazsaq əgər görək necə olurdu. Böyük A, balaca A, böyük B, balaca B qametləri. Bir də ki, olubdur burada balaca C və böyük C. Böyük C, balaca C qameti oldu. Tamam, buradakı qametə baxsaq diqqətlə, bu genotip necə olacaqdır? Deməli, böyük A, balaca, balaca B, balaca B, balaca C, balaca C. C hərfləri adətən genotiplərdə yazanda istifadə etməsəniz daha yaxşı. Çünki böyüyün kiçiyin gələk çox böyük yazılsın ki, o seçilsin. Və bu genotiplər alındı. Genotiplər hansılar oldu? Gəlin buna baxaq. Bu ikisi eynidir. Burada bir dənə genotip vardı. Bir genotipimiz budur. Bu ikisi eynidir. İkisi baxırıq bundan. Bu eynidir.
genotip olaraq. Və burada da baxırıq, fərqli olan nə idi? Balaca b'lər fərqlidir. Ona görə də bir dənəsi alındı. Yəni, genotip nisbətimiz 3 oldu. Genotip 3 tapdıq. Genotip 3 ədəd olaraq qeyd elədik, tapdıq. Fenotipi necə çıxarda bilərik? Fenotipə əlamət verməliyik. Əlamət versək, misal üçün, biz milçək götürsək, deyək ki, boz bədənlidir bu. Bax, boz bədən. Demişdik ki, A hərfi boz bədənli idi. Balaca hərfi qara bədənli idi. Böyük B hərfi normal qanadı idi. Normal qanad. Balaca B hərfi rudiment qanadı idi. Rudiment qanad. Üçüncü bir əlamət vardı. Tutalım ki, drozofil milçəyində hər hansı bir ayağına deyək. Qısa ayaq, uzun ayaq deyə bilərik. Nə deyirsəz ola bilər. Böyük C hərfi, yəni əlamət qoymalıyıq. Deyək ki, uzun ayaqlıdır. Dominant əlamət verdim. Balaca C də qısa ayaqlı olsun. Qısa ayaq. İndi bizim bu milçəyimiz necə alınacaqdır? Məsəl üçün, birincində A hərfi varsa, böyük A hərfi var. Ona görə biz buna deyirik boz bədənli. B hərfi vardı, misal üçün, bu normal qanadlıdır. Böyük C hərfi varsa, uzun ayaqlıdır. Yaxşı, burada da eyni ilə böyük A yenə boz bədənli olacaqdır. Böyük B varsa normal qanadlı olacaqdır. Böyük C varsa necə olacaqdır? Uzun ayaqlı olacaq. Bu da eyni ilə bunun kimi olacaq, çünki eyni genotipdir. Burada yenə boz bədənli olacaqdır. Sonra balaca B olduğu üçün artıq rudiment qanadlı olacaqdır. Balaca C olduğu üçün artıq qısa qanadlı olacaqdır. Ona görə də baxsaq boz, normal, rudiment, uzun ayaq dedik və bu belə olduğu üçün ona görə də bu üçü bir fenotipdir. Bir dənəsi isə ayrı bir fenotipdir. 3-ün 1-ə nisbətində. Demək, genotip aldı 1, 2, 1 nisbətində. Fenotip də burada yazıram. Fenotip də aldıq 3-ün 1-ə nisbətində. 2 dənə oldu. Bu isə 3 dənə oldu. Bizdən də birinci fenotip, genotip nisbəti soruşduğu üçün 2-nin 3-ə nisbəti kimi götürə bilərik.